Salam, hörmətli müəllimlər, mən Aysel Balaşova, Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin TAİM-in metodika üzrə təlimçisi. Bugün sizə 2024-cü il metodika üzrə TAİM test bankında yer alan sualın izahını verəcəm. Gəlin sualla tanış olaq. İkinci sual, müəllimin yanlışa yol verdiyi situasiyanı müəyyənləşdirəcəyi, hansı ki, pedaqoji yanaşmaya zidd addımdır, müəllim doğru addım atmır, ondan müasir müəllimdən tələb olunan məqamlara diqqət etmir, həmin variantları müəyyən etməyə çalışacaq. Birinci fikrə baxaq. Müəllim sinifdə şagirdlərə yerinə yetirmək üçün tapşırıq verir. Şagirdlərdən bir neçəsi başqa mövzuda tapşırıq etmək istədiklərini bildirir. Müəllim istəkləri nəzərə alaraq tapşırıqları digər mövzuların tapşırığı ilə əvəz edir. Əlbəttə ki, müəllim planlaşma edərkən, tapşırıqları hazırlayarkən, mövzunu seçərkən şagirdlərin bilik və bacarığına, maraqlarına, meylinə uyğun tapşırıqlar seçməlidir. Bu öz yerində. Ancaq burada yanlış olan odur ki, müəllim digər mövzuya müraciət edir. Yəni, biz başqa mövzuya yox, bugünkü dərsimizin məqsədi nədirsə, həmin məqsədə xidmət edən mövzu ilə bağlı tapşırıqlar verə bilərik şagirdlərə. Başqa bir mövzuya müraciət etməyimiz doğru addım hesab edilmir. Biz dərsin məqsədinə xidmət edən tapşırıqlar, dərsin məqsədinə xidmət edən mövzu verməli şagirdlərə. Bu baxımdan birinci fikirdə əlbəttə ki, müəllim yanlışa yol verir. İkinci fikrə baxaq, situasiyaya baxaq. Müəllim şagirdlərə təlimat verir ki, qarşılaşdıqları çətinlikləri, maneələri dəf etmək üçün istifadə etdikləri üsulların qeydiyyatına aparsınlar. Bəli, müəllim burada fasilitator kimi şagirdləri metakognitiv bacarıqlarının formalaşması ilə bağlı istiqamətləndirir. Şagirdlər çətinlikləri, maneələri dəf etmək üçün hansı üsullardan istifadə edirlər, bunların qeydiyyatını aparıb, daha sonra effektiv üsul idimi, deyildimi, bununla bağlı da fikrə sahib ola bilərlər. Bu baxımdan müəllimin bu strategiyası doğrudur, ancaq biz götürməli deyilik, çünki biz yanlışları seçirik. Üçüncü fikrə baxırıq. Müəllim dərs zamanı şagirdlərə öyrənmə məqsədləri və fəaliyyətlərlə bağlı təlimatları çatdırır. Nəticədə şagirdlər onlardan nə gözləndiyini bilirlər. Pedaqoji yanaşma olaraq üçüncü fikir doğrudur. Çünki biz təlimatları, dərsin məqsədini, qiymətləndirmə meyarları öncədən şagirdlərə verdikdə, şagirdlər fəaliyyətlərini daha məqsədə uyğun təşkil edə bilirlər və onlardan nə gözlənildiyini, hansı fəaliyyəti icra etməli olduqlarını gözlədiyimizi aydın şəkildə bilmiş olurlar ki, bu da onların effektiv nəticə əldə etməsinə təsir edir. Doğru olduğuna görə üçüncü fikri götürmürük, çünki biz yanlışları axtarırıq. Dördə baxırıq. Müəllim öyrənmə çətinliyi və ya xüsusi təlim ehtiyacları olan şagirdləri ehtiyaclarını nəzərə alaraq əvvəldən hazırladığı tapşırıqları bütün sinfə təqdim edir. Verilmiş situasiyada müəllim yanlışa yol verir. Niyə görə yanlışa yol verir? Çünki bu addım atmaqla müəllim sinifdə inklüziyanı pozur, müəllim bərabər imkanları pozur, ədalətli yanaşmır, diferensiasiyanı pozur, yəni bir sıra tələbləri pozmuş olur. Çünki dərsini planlaşdırarkən, dərsi qurarkən yalnız öyrənmə çətinliyi və xüsusi ehtiyacı olan şagirdləri nəzərə alır, onlar üçün hazırladığı tapşırıqları bütün sinfə verir. Bu baxımdan müəllimin yanaşması həm pedaqoji yanaşmaya ziddir, həm də yanlış addımdır. Çünki müəllim planlaşma edərkən sinifdə müxtəlif şagirdləri nəzərə almalıdır. Yalnız öyrənmə çətinliyi, xüsusi ehtiyacı olan şagirdləri yox. Hər bir şagirdin müəllimə ehtiyacı var. Hazırlıqlı şagirdlərin özünə məxsus ehtiyacı var. Zəif, çətinliyi olan şagirdlərin özünə məxsus. Müəllim ədalətli yanaşaraq hər kəsi nəzərə almalıdır. Bu baxımdan dördüncü bizim testin cavabı olacaq, yanlış yanaşma olduğuna görə. Beşinci situasiyaya baxaq. Müəllim sinifdəki şagirdlərin rəqəmsal və informasiya savadlığı bacarıqlarını inkişaf etdirmək üçün onların növbə ilə elektron lövhədən istifadəsinə şərait yaradır. Müəllimin məqsədi nədir burada? Müəllimin məqsədi şagirdlərdə rəqəmsal və informasiya savadlığını formalaşdırmaqdır. Bəs müəllimin etdiyi strategiya bu məqsədə çatmağa xidmət edəcəkmi? Bu məqsədə çatmaqda effektiv olacaqmı? Təbii ki, yox. Çünki
Şagirdlərin növbə ilə elektron lövhədən istifadə etməsi onlarda həm rəqəmsal savadlığının formalaşmasına, həm də informasiya savadlığının formalaşdırılması baxımından effektiv deyil. Müəllim müxtəlif mənbələr üzərində iş tapşırmaqla, müxtəlif deməli, resurslardan istifadəni tapşırmaqla şagirdlərdə bu bacarıqları formalaşdıra bilər. Nəzərə alsaq ki, sinifdə 20-dən çox 30-a yaxın şagird var, əlbəttə ki, bu üsul doğru hesab edilmir. Bu baxımdan 5-ci fikirdə də müəllim yanlışa yol verir. Testimizin cavabı olacaq 1, 4, 5, B bəndi. Sağ olun, növbəti test izahlarında görüşmək üzrə.